Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Əməkdar artist Bəhram Bağırzadə Facebook sosial şəbəkəsində bugün ürək tutması nəticəsində dünyasını dəyişən Hacı Şahin Həsənli ilə bağlı status paylaşıb. Ola yazır ki, komediya aktyoru postunda bunları qeyd edib. Kim nə görə Həsənov Həsənli, kim nə görə də Hacı Hacı Şahin olub? Kimsə ona müəllim və ya şeyh deyirdi. Biz isə dost olan 189 saylı məktəbin şagirdləri sadəcə olaraq ona Bakı sayağı Şonya deyə çağırırdıq. Əziz Şonya, sən gecə vəfat etdin, bunun necə və ya niyə baş verdiyini hələ bilmirik. Başımda çaşqınlıq, ürəyimdə ağrım, heç nə başa düşmürəm. Amma bir neçə dəqiqədən sonra işlədiyim məscidə gedəcəm. Siz çox ağıllı, müdrik, aristokrat, sabahlı, bir neçə dil bilirdiniz deyə Bəhram Bağırzadə davam edib. Thank you.